İranın İsrail'e indirdiği raket zərbələri iki hərbi aviabazanın işini dayandırıb. ABC News'un yaydığı xəbərə görə sözü gedən obyektlərə ümumilikdə 9 ədəd raket atılıb. Nəticədə Nevatim aviabazasındakı təyyarələrdən biri, uçuş enməz olağı və ambar sıradan çıxıb. Raketlərin bir qismi isə Nehev bazasına düşüb. Hadisə zamanı hərbi obyektə ciddi ziyan dəymədiyi bildirilsə də, onların fəaliyyəti müvəqqəti dayandırılıb.